Salam aziz qardaşlar, aziz izləyicilər. Gördünüz, bax, bu heyvanlar satılır. 470 baş heyvan, hamısı birinci, ikinci qarnına axan şüşəklərdir. Aziz qardaşlarımız, super. Damazlıq, Allah bərəkət versin. Hamısı da boğaz yerində bir heyvanlardır. Heyvanlar doğumu başlayıb, inşallah hamısı doğur. Allahın köməkləri olsun, hamısı belə yerində şüşəklərdir. Bax, hamısı birinci, ikinci qarnına. Yetik yerindir. Aziz kardeşler, bak bak bak. Hamısı böyle yetirmiş heyvanlardır. Birinci, ikinci karnına. Kim ne kadar almak istese narahat elə bilər. Bunların hamısı birinci karnına. Hamısı bak birinci karnına. Aziz kardeşler, yerilmiş şeyler. Bak bak bak. Fotovat şeyler. Hamısı birinci karnına, ikinci karnına. Allah alanlara xeyir versin. Aziz kardeşler. Heyvanların hamısı belə botkərə, qomrakərə xamış şişəklərdir. İnşallah almaq istəyən qardaşlarımız içində də 20 dənə belə beyləqan erkəyi var. Sırf beyləqan erkəklərdir. Heyvan satdığa çıxırıb. Tapılar hamısı birinci, ikinci qarına. Bax bunlar. Baba, yerləşmiş şişəklərdir. Hamısı birinci, ikinci qarına yerləşib. Hamısı. Əlaqə nömrəsi yerləşdirəcəyik. Əziz qardaşlar. Baba. Sort beyləqan, özdə qızıl yerin. Bu heyvan kom mallarla barter olunur. Kom mal əgər olsa, kom mallarla barter edilir. Hamısı birinci, ikinci qarına da bunlar. Əziz qardaşlarımız. İnşallah, əlaqə nömrəsi. Birləşdirir, əlaqə saxlaya bilərsin. Maşallah olsun, ey. Heyvanlar da super vəziyyətdədir. Super. Erkəklər də ta görsün, bu erkəklərdən düşən balada bilirsiniz nədir. Bunu bilən qardaşlar bilir. Bunların hamısı birinci qarnadır, hamısı. Hamısı birinci qarnadır. Baba yetirir. Birinci qarnadır, əziz qardaşlar. Baba. Birinci qarnadır. Bu ikinci. Bu da bizim ikinci ağlımızdır. Baba. Belə bir. Çəkiliş apardıq. Hiç. Vay maşallah. Əziz qardaş, bak gördüyünüz kimi heyvanlarımız bak budur. Bak bunların hamısı birinci qarnadır. Hamısı. Dəyər verin, ləyək verin. Baba. Bunların hamısı birinci qarnadır. Baba. Bunların hamısı birinci qarnadır, əziz qardaşlar. Kanalımıza abunə olun, like eləyin. Bax, bunların hamısı qızıl yelindir. Hamısı. Birə-bir hamısı qızıl yelindir. Əziz qardaşlar, doğan heyvanlarımıza gedirəm çəkəm. Axşamdan bəri 6 dənəsi doğub bir heyvanların, bax bir heyvanların. 6 dənəsi doğubdur, gedirəm onları da çəkəm. Da bunlar da birinci qarnadır, amma onu demək artıqdır. Əziz qardaşlarımız, bunlar hamısı birinci qarnadır, hamısı. Baba bir yerin üstədir, baba. Hamısı elə yerindədir, baba bilir. Doğanlarımızı gedir çəkmək heyvanlarımızdan doğubda. Bunlar hamısı birinci qarnı, hamısı boğaz. Hamısı boğaz. Belə, hamısı boğaz heyvanlardır. Maşallah olsun. Allah alanlara xeyir versin. Əziz qardaşlarımız. Bu da erkəklərdir, sırf beyləqən erkək. Bax, belə, hamısı birinci qarnı. İndi balalı heyvanlarımızı çəkirik. Sırf doğası heyvanlarımızı. Əziz qardaşlar, gəldik balalı heyvanlarımız üçünə. Baba birinci qarına, bax birinci qarına doğubdu, 10 dənəsi doğubdu, mən 6 dənə bilirdim, çoban qardaşlarımız deyir 10 dənəsi, bax sıra qaynəmər doğub, bax bunların birinci qarına, bax, əziz qardaşlarımız, bax bunların hamısı dünən bir gün doğubdu, bax bunların, hamısı 2 gün içində doğubdu, 1 gün, 2 gün, hamısı birinci, ikinci qarına doğubdu, bilənlər bilir, bax bunların.
Aziz kardeşlerimiz. Bak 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 bak. Hamısı birinci karda doğup. Hamısı. Hamısı birinci karda doğup bunlar. Allah hayır versin. Alan kardeşlerimize Allah tükünü say hayır versin. Gördüğünüz gibi. İnşallah alan kardeşlerimiz alsın. Bunların hamısı birinci balya doğup. Hamısı. Bunların hamısı birinci karda doğup. Maşallah olsun. Ay maşallah. Durna de durna. Hamsı bunlar hamsı birinci kanadı. İsterseniz ağzını açın bakın. Hiç inanmırsınız. Aba. Ha? Birinci karnı doğdu. Hamsı bak belədir. 1, 2, 3. Birinci, ikinci, üçüncü karnı.